Məncə zamanı gəlib çatıb ki, Pərvini dəvət eləyək bura. Hə? İfasını dinləyək. İfasını dinləyək. Əgər rahatdırsa Pərvin akordiondan orada da əyləşə bilərsən. Və biz keyfiyyətli musiqidən danışırıqsa, indi sözümüzə əminlik gətirəcək Pərvin. Diqqətli olun, keyfiyyətli musiqi burada. Space Tele kanalında 10-da başladıq və davam edirik. Akordion Pərvinin artıq çiynində. Alqışlayaq, əziz dostlar. Tofiq Quliyevin mi? Məşhur... Kimsən sən filmin... O qızı tapın filminin soundtrack-i. İlk ifası da Oktay Ağayev. Əslində, İntiqam bəy elə bir məqama toxundu ki, ne üçünsə bu musiqini biz həmişə Emin Sabitoğlu kimi qabül eləmişik. Amma o filmin, O qızı tapın filminin bəstəkarı Tofiq Quliyevdir. Üslub Emin Sabitoğlu'ya çox oxşayır. Demək ki, görürsünüz bəzən Emin Sabitoğlu, Tofiq Quliyevdə bir-birinə baxıb, bir-birindən bəhrələnirlərmiş. Doktora bir sualım var. Buyurun. Bax, biz musiqinin keyfiyyətçisindən, keyfiyyətsizindən danışdıq. Yəqin sizin sahədə də var da belə şeylər. Yəni, dəllallar, işbazlar filan. Ümumiyyətlə, insanlar onları necə tanıya bilərlər? Bax, sizin sahə olduğunuza görə istəyərdim cavablayasın sizə. Mən insanları qınamıram. Çünki bal elə bir məhsuldur ki, bax, sadəcə bir misal deyəcəm. Ət kəsilir, hamı baxır, görür ki, yəni ki, bu görünən bir şeydir. Bəli. Yəni bunu demək olar ki, bir balaca anlayışı olan adam ayırd edə bilir ki, bu yaxşıdır, pisdir və yaxud da qoca heyvanın ətidir, bunları ayırd edə bilir. Amma balı, yəni son dərəcə mütəxəssis olmaq lazımdır. Hətta belə mütəxəssislər belə, bəzən o işbazlar o qədər peşəkarcasına bunu düzəldə bilirlər ki, mütəxəssislər yəni onun organoleptikasına baxanda belə, yəni balın iki laborator müayinəsi var. Organoleptik, bir də ki, biokimyəvi analiz. Organoleptika deyəkdə, deməli, biz balın rəngini, ətrini, qoxusunu, onun fiziki xasələrini, belə görüntüsünü olaraq... Onu düzəldirlər, yəni siz? Elə qəşəng rəng düzəldirlər ki? Yəni ki, bunu oxşadırlar. Yəni ki, onu siz deyirsiniz ki, düzəldirlər, amma ki, mən baxan kimi bilirəm ki, artıq... Siz də peşəkarsınız, 90% təyin edə bilirəm ki, bu
baldır. Yo, o çıkal. Yo, tadından başka çok şeyler var orada Kemal Amel. Yani ki birinci olarak yani bazen siz de rast gelmiş ki satılar ballar çok şeffaf olur. Yani buradan bakanda görsen ki o bir tarafta görsenler artık. Yani bal şeffaf olmuyor hiç vakti. Bal bulanık olur balın rengi, bu bir. İkincisi balın xüsusi çəkisi var, onun ən yaxşı... Doktor, üzr istəyirəm sizdən. O tam şəffaf gördüyümüz ballar demək ki, onlar... Bunlar bəli, yəni ki, belə deyək də, Kamran müəllim, tamaşaçılar da bilsin, bal üç cür deyək. Bir var ki, ümumiyyətlə, arıdan xəbər olmayan bir baldır. Bunu hansısa bir, oturur bir ev şəraitində, dediyimiz o şərbət, şəkər tozunu bala çevirməklə məşğuldur. Və sonradan bir balacılı olaraq arının o müxtəlif malzemələrindən, o şanlardan əlavə edir ki, oxşatmaq istəyir. Amma sizin profildə işləyən adam, əllərim o yalancı baldan istifadə edərsə, insanın ya sağlamlığına heç bir... Yox, yəni bu çox bir günah bir iş olar. Yəni ki, yəni bugünkü gün mən baxan insanlar da bilsin ki, mən müraciətim oldu ki, insanlar, yəni birinci bu bal haqqında, arı məhsulları haqqında, ümumiyyətlə bu təbiət məhsullarında yaxşı olar ki, mütəmadi bax belə kütləvi informasiya vasitələrində insanlar məlumatlansın. Nə qədər çox məlumatlansa, son zamanlar artıq bu baş verir. İkinci də insanlar bilməlidir ki, bal ki, elə bir qıda məhsuludur ki, yəni bunu insanlar qıdadan çox sağlamlığı ilə bağlı qəbul edirlər. Bunu bir müalicə vasitəsi kimi qəbul edirlər. Ona görə də bunu alarkən çox diqqətli olsunlar. Yəni ki, tanınmış... Nədən bilmək olar onu, doktor? Nədən hiss eləmək olar? Yəni, dedikləriniz çox yaxşı məlumatlardır, amma biz nədən... Əvvəla, təbii bal, yaxşı bal, yəni keyfiyyətli bal. Heç vaxt küçələrə çıxmır, belə də satılmır. Çünki balın dalınca insanlar gedməlidir. Bal insanların ayağına gəlmir. Yox, bu əsas argument deyil, doktor. Yox, mən nədən başlayayım? Bildim. İkinci bir məsələ. Yəni ki, balın siz dediyiniz ki, el arasında müxtəlif yoxlama üsulları var. Məsələn, 15 manata satırlar, 15 manata bal olar mı? Belə bir, o qiymət heç vaxtı balın keyfini təyin edilmir. Yəni ki, bəzən 100 manat daha yuxarı qiymətlər eşidirəm və o demək deyil ki... Kibrit salırdılar, kibrit salıb yandırırdılar. Kəmran mənim, kibrit salıb yandırırlar, kağızı yandırırlar, müxtəlif ələ sürtürlər, onları dartırlar. Yəni, bunlar el arasında yoxlanan üsullardır və bunların da həmin üsulları tətbiq edərkən o şəraitə uyğun hərəkət eləmək lazımdır. Zaten, azıca bir misal deyəcəm sizə. Bəzən gəlir bir yoldaş, öz də qış ayında, gəlir ki, eşitmişəm ki, balı dəriyə sürtən ki, bir dəriyə sorulmalıdır. Bəli, bal %199% insan orqanizmində sorulan qıda məhsuludur. O cümlədən, yəni ki, bilirsiniz ki, balla masaj növdə var, yəni bunlar olmasa bu belə olmaz. Yəni bal dəriyə sorulur. Amma bu yoldaş nə edir? Eşidib bunu. Yəni onu düzgün eləmək lazımdır. Gəlir soyuq havada, üzr istəyirəm, biraz da əlinin üstündə belə görsən ki, biraz... Qara çirk var, balı da götürür, balacı yox, bir qaşıq tükür ora, süzür ora balı, bir qaşıq belə sürtür, yox, bu sorulmalıdır, nəsəm. Deyirəm, qardaş, birincisi, sən əlini vanına elə, isti sunan, temperatur da yaxşı yox, ondan sonra... Yəni, o üsullar çox da... Bunları mən çox baş ağrısı vermək istəmirəm. Ən gözəl üsul, yəni balı alarkən, yəni ki, etibar qazanmış, özün doğrulmuş, bal çalışma mərkəzləri var, bu bir. İkincisi də ki, heç orada inanmırsınız. Bir 10 manat vəsaitdən, məhəbbətin silirsiniz ürəyinizdən. Yaxşı laboratoriyalar var. Başa düşdüm, doktor, baxın, balın əslində bənzəri yaxşı şey deyil, düzdür. Amma sənətin bənzəri çox yaxşıdır, mən sizə deyim. Yəni, parodiyalar. Parodiya. Sənətdə mən başqa cürdür. Deməli ki, buna da o adamın əsli sənəti deyil, amma parodiya daha maraqlı olur bəzən. Məsəl üçün, Elmir, açıq deyim ki, məşhur Vinakur. Vinakurun bir çox monologları var. Əla komik monologları var, amma yadda qalıb, əsasən, bax, beynimizdə Lev Leşinkanın parodiyası ilə Lev Leşinkanın daha uğurludur, deyəsən, ondan daha yaxşı oxuyurdu. Çünki parodiyası yaxşı oxumalıdır. Bəli, bəli. Parodiya eləyəndə əsas da səs lazımdır. Kamran mən bir də qonaqları salamlayıram, sizləri salamlayıram, tamaşaçılarımızı salamlayıram. Yox, mən... Bəli söz verir, deyəm, mən... Parodiyada əsas səsdir, bir də həmən karikatura göstəririk də biz əslində, karikatura, imitasiya eləyirik. Əsas biz o parodiya elədiyimiz sənətçimi deyimmi, onun bir harita bir xırda bir nəyisə bir çüzü bir şeyindən iskrası olmalıdır ki, bir özünə məxsus bir davranışı olmalıdır, hərəkəti olmalıdır. Amma səmimi deyirəm, mənə parodiya eləmirsən. Xeyr, Kamran müəllim, sizdə, məndə sadəcə olaraq ürəyimə, qəlbimə yatan, yəni ki, elə bir sənətçi olur ki, düzdür, siz də mənim çox istəyirəm, bəli, amma daha yaxın olan onları götürürəm də, elə bir ki. Başa düşdüm. Yəni, mən sənə qəlbimə yatmıram, onu başa düşdüm. Yox, yaxınsınız, yox, əslaq. Elmir, bax, indi bir şey söyləyim sizə, bir-iki dənə əhvala söyləyim. Məsələn, biz toydaydıq, İlham Binəli.
Sən demək ilham binəri bütün toylarda məni parodiya eləyir. Mənim də xəbərim yoxdur. Görürəm ki, bütün qonaqlar İlhama belə. Olur, hə, İlham. Yox, İlham verir. Deyirəm, İlham nə olub? Heç nə, bir şey yox. Gəlin İlhama qayıdır. Salamlayıram mən. Həb, gəlin də qayıdır ki, yox, deyirəm, ala nə istəyirlər? Deyir, ala sənə parodiya eləyirəm. Səndən utanıram. Burada eləmək istəmirəm də şey. Deyirəm, ala nəyə utanırsan ki, parodiya elə. Həb, İlham ki, ortalığa, Türk oğlu belə elədi, çıxdıq camağa, başladı gülməyə, mən sevinirəm. Əgərlər bizim hərəkətlərimizi parodiya eləyirsə, insanlara gülüş bəxş eləyirsinizsə, bu bizim üçün fəxrdir. Rafaelin Coşkun məsələn, onu danışım. Ya, hamamda. Olur belə kişilərin hamamlarda, bilirsiniz belə. Ortalıqda ekran, hamı da oturub Rafaelin Coşkuna baxır, hamının keyfi yaxşıdır. Kimsə pivə içir, kimsə çay içir, hamısının yaxşı keyfi var. Mən də oturmuşam da özüm üçün. Baxıram belə, mən yadıma bilmərəm axı birdən Kamranı parodiya eləyə bilərlər bunlar, başa düşürsünüz belə. Mən də baxıram, sevinirəm. Hamı deyir, ay, Kamran necədir Rafaelin Coşkun? Deyirəm, əla, sağ ol, ay Rafael. Sağ ol, ay Coşkun. Bir də gördüm ki, o ayaq belə getdi, çıxdılar ortalığa, bütün orada oturanlar hamısı mənə baxırlar. Orada da, hətta orada pifənin çayın arxasında insanlar gülürlər. Sizi sevirlər ona görə yani. Parodiyadan danışıram, özümün kamerandan yox. Yəni parodiya özü insanlara gülüş bəxş edir. İndi sənin işin insanlara gülüş bəxş eləməkdir. Kimi eləyəcəyik parodiya? Sinəmə kim yatır qardaş? Sinəmə bu yaxınlarda Rəhim Rəhimlin parodiya eləmişəm. Ha, sinəmə Rəhim Rəhimli yatmır. Yatmır, sadəcə olaraq bir onun hərəkətləri, jestləri. Bir də imkan yəni düşdükcə həmin müğənninin hansısa bir aksesuarından istifadə eləmək lazımdır. Mən də birini gətirmişəm. Rəhim Rəhimli aksesuarı. Eynək alacaq, eynək. Oh, gözəl. Oba. Alqışlayaq qardaşım. Kamran mənim də hazırlaşmaq lazımdır, girmək üçün obraza. Bəli, obraza girmək lazımdır, bəli. Axşam deyil. Sabahınız xeyir olsun. Günortanız xeyir olsun, Kamran müəllim. Mən seni salamlayıram, Kamran. Necəsən dostum? Yaxşısan mı? Bir söz deyim, mənim sinəçi dostlarım buradadır. Mənə Facebook'da yazırsınız mı? Məlim yazırsınız mı mənə Facebook'da? Instagram'da yazırsınız mı? Siz de deyin yazırıqda. Yazırım. Mən orada yoxam. Hara yazırsınız? Hara yazırsınız? Yoxam orada. Bəs harbasın sen deyim? Mən elə evdeyim dostum. Mən neçə illərdir bu sənətdəyim. Artıq mən sənə bir söz deyim. Təzə bir mahnı okumuşdum. Adı mahnının yadımdan çıxıb indi təzə bir mahnı yazacağım inşallah. Quzu gəlir sizlər üçün, quzu. Yollara laleler düzerim, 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 mən düzerim. Mənşəri yolunda quzu keserim, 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 mən keserim. Yollara laleler düzerim, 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 mən düzerim. Mənşəri yolunda quzu keserim, indi artıq mənim yarımsan. Kamran, mənə deyirlər ki, Rəhim, sən bir mahnı oxuyursan, gözümün içinə bax. Biz sənin gözünü görmürük dostum. Mən açkin deyinəklərini çıxartmışam ki, tamaşaçılar məni rahat görsün, elə deyilmi dostum? O burada Əlimir Əliyev girir söhbətə. Ala, bu oxumaqdır. Quzu nədir la? Hinduşka, yox, bir, nə bilim, qaşqaldaq. Belə oxumaq ola, quzu nədir? Quzu nədir? O vaxtı, o günləri bir dənə jurnalist yazır mənə ki, Əlim, sən fıs-fısla danışırsan, nə bilim nədir? Mən də ona cavab verdim, dedim, mənə belə danışma, mən də necə fıs-fısla danışdım, sən yaraşaydığa yarasa deyirsən. Deyirəm, hala yarasa başqa şeydir, nə danışsan sən, hə? Sonra mənə deyir ki, bəs şeydir, sənə verəcəm ora-bura, nə bilim, yazacağım, mən də üstünə getdim, mənim də damda Sovetski diyan baxın, Kamran, üzüm, bilsən, nə Sovetski diyan baxın, da. Sonra çox dərinə gedə bilmədim, da oranı da sökürlər axı. Qaldım belə, Sonra o gün şeydir, bir də qız oxuyan var, deyirəm ki, kisa, deyir, Allah nəşbə kisa deyirsən. Deyirəm, bak, kisa sən də. Sonra nə bilim, bir də şey, adı nədir, o günləri, nə bilim, yenə də biri oxuyub, şey, Üzeyir oxuyur, Üzeyir. Deyirəm, mənə sənə səsin quyunun dibindən gəlir, xəbərin var səni. Quyunun dibindən gəlir sənə səsin. Belə oxumaq olmaz. Səməd sevgili canana, sevgili cana deyir. Deyirəm, ay Səməd, cana yox, cana. Bir AKK ərazisi. Ala belə şey olar, belə nağıl olar ala. Ama neyse şey parodi dördü ya. Bütün obrazı açtı. Çoxdur, parodi elədiyim sənətçilər çoxdur. Gəlin, birazdan devam edərik. Olar, nə şey. Yavaş yavaş obraza girirsən, deyim sənə. Məsəl üçün, Rəhimdə bir haradasa 6-cı, 7-ci. Çətin məsələdir. Əziz dostlar, siz aktorlara, sənətçilərə təbii ki, çox belə ciddi, kəskin yanaşırsınız. Son zamanda nəsə bizdə aqresiya var. Obraza girmək çox çətin bir haldır.
Əsasən də canlı efirdə. Adamın tonla istedadı var. Asta-asta obraza girdi. Amma Əli Mirəliyevin obrazında artıq o onun təqlid eləməklə məşğul deyildi. Onun artıq xüsusiyyəti ilə, onun düşüncəsi ilə danışmağa başladı. Və eşitdiyiniz o sözlər elə Əli Mirəliyevin sözləri idi. Amma Elmirin ifasında. Təşəkkür edirik Elmir. Çox minnətdaram. Ah, əziz dostlar. Demək ki, bu anda reklama cəmisi bir neçə saniyə qalıb. Mən güman edirəm ki, mahnıya vaxt varsa mənə xəbər eləsinlər. Vaxtımız yoxdur, çox təəssüf ki. Doktor, biz bayaq mumiyalardan danışdıq, yadınızda da tarih mumiyalardan. İndi rica edəcəm İntiqam bəydən, biraz ekrana gətirsin onu. Yəni bu mumiyaların 2500 il yaşı var. 2500 il. Və bu, burada maraq nədədir? Biz bəzən verişlərdən deyirik, bir dərs var, məqamı var bizdə. Və siz bilirsiniz ki, baxın, bax xanımın mumiyasıdır. 2500 yaşı olan mumiya. Keçir miyiz? Zəhmət olsun, qaytarın onu bir də. Bu da həmən. Həmən. Yəni, əvvəla hiss olunur ki, xanım gözəl olur. Doğru mu? Boyu 1.85. 1.80 model. 2500 il bundan əvvəl. Paltarından tutmuş, paltarlarının üstünün naxışlarından tutmuş, onun kipriklərindən, qaşlarından, gözünün rəngi filan. Hamısı necə var elə də qalmış bu xanımın? Burnun da plastik əməliyyat elətdirir. Sanki plastik əməliyyat elətdirir burnu. Baxın, yəni indi xanımla plastik əməliyyat elətdirirlər, belə burnu heç alınmır. Yəni bu 2500 il bundan əvvəl olan xanımın burnunun formasıdır, o balın nəticəsində, doktor. Bəli. Amma burada məqam nədədir? Gözlər mavi rəngdə. Bu arxeoloji qazıntılar Çində gedir, Çin. Çin tarixçiləri öz tarixlərində yazıblar ki, biz burada 5000 ildir yaşayırıq və 5000 ildir burada təbii ki Çin antropologiyası olacaq. Düzdür, biz ayrıca biz irqi. Çinlilər belə yazırlar tarixdə. Bizim irq tamam ayrıdır. Biz Darwinin yazdığı kimi psikantroplardan, neandertal insanlardan, astralopiteklərdən filan əmələ gəlməmişik. Biz elə təməldən Çin. Kimi homoyuz. Yəni belə bir fikirləşirlər. Birdən-bir arxeoloji qazıntı başlayır və ortalığa sarı saçlı, mavi gözlü 1.85 boyunda. 1.85 boyunda, 100% Çinli deyil. Və onun ərinin də orada mumiyası var. Bu xanımın əri də ondan yanaşı basır. O 1.95-dir. Bu xanımın mumiyası deyil. 1.95. Yəni 1.95 və 1.85. Demək belə çıxır ki, vaxtı ilə Almanyada olan fərziyə vardı, Arici. Hər gün bilirsən. Və almanlar deyirlər ki, biz Çin tərəfdən gəlmə bir etnosuq. Ərey, Arici. Ari etnosuq. Bu demək ki, doğruymuş. Ona görə də arxeoloji qazıntıları Arxeoloji qazıntılar zamanı, yəni bəzən biz ədəbiyyatlar arası gəlirik, yəni balın yəni ki, saxlama müddəti yoxdur. Bəli. Yəni ki, balın 50 il, 100 il, 400 il hətta belə tapılan ballar var. Və onlar düzgün, yəni ki, saxlanma şəraiti, yəni ki, stabil temperaturda, yəni ki, əl vurulmadan, yəni ki, xarlanmış vəziyyətdə tapılıb və sübut ediblər ki, həmin bal 50 il, 100 il bundan qabaq, yəni ki, tapılan ballar bu gün təzə süzülən balla eyni keyfiyyətdədir. Sadəcə insanlar, bax elə ən məqama toxunmaq istəyirəm ki, bugün insanlar bəzən o duru ballara çox üstünlük verirlər. Hansı ki, ilin elə bir fəslidir ki, artıq o ballar hamısı xarlanıb, yəni kristallizasiya edirlər ona. Və onları təzdən, yəni temperatura məruz qoyaraq təzdən durulanda, o ballar artıq həmin keyfiyyətini itirir. Yaxşı olar ki, bal xarlandıqdan sonra onu 10 il, 20 ildən sonra da belə istifadə eləsinlər. Nəinki onu təzdən o duru hala salmaq. Doktor, reklama çıxar, ondan sonra mumiyalara və bala dönərik. Bizim alimin burada daha maraqlı xəbərlər var. İntiqam bəydən birazdan olacaq bu xəbərlər. Çünki bütün ölkəni, bütün yer kürəsini tərpədib o xəbərlər. Biz sizə də bunu çatdıracaq. Sizinlə müzakirələr davam etdirəcəyik. Sadəcə reklamlardan sonra. Reklamlar. Davam edəcəyik və bayaq danışdıq ki, dünən Rusiyada olan həmvətənlərimizlə bir çox söhbətlər olub. Danışıqlar olub. İntiqam qardaşım və Sankt-Peterburqdan dostlar rica elədilər ki, dünən danışdılar telefonla filan və rica elədilər ki, mən Toto Coutinho'nun məşhur mahnısını onlar üçün oxuyum və buradan Sankt-Peterburqa salamlarımız var. Buongiorno, bambini! Buongiorno Italia, gli spaghetti al dente. Io partigiano come presidente. Con la tua radio sempre nella mano destra, con Arino sopra la finestra. Voglio l'Italia con i coni artisti, con troppa America su manifesti, con le incasone, con amore, con il cuore, con più denne sempre meno suore. Buongiorno Italia, buongiorno Maria, gli occhi piano de malinconia, buongiorno Dio.
sai che ci sono anch'io. Lasciatemi cantare con la chitarra mia mano, lasciatemi cantare una canzone piano piano. Lasciatemi cantare perché ne sono pieno, sono italiano, italiano vero. Italia che non si spaventa, con la crema de papa la menta, con un vestito gessato su blu e l'alma viola la domenica tu. Con Italia col caffè ristretto, le cose nuove nel primo cassetto, con la bandiera e tintoria, la 600 giù de carrozzeria. Buongiorno Italia, buongiorno Maria, con voci piani di malinconia, buongiorno Dio, sai che ci sono anch'io. Lasciatemi cantare con la chitarra in mano, lasciatemi cantare una canzone piano piano. Lasciatemi cantare perché ne sono pieno, sono italiano, italiano vero. Perché ne sono pieno, sono un italiano, un italiano vero. Buradan İtalyanca buongiorno söyledik ve aziz dostlar çok vakit fikir vermişsiniz ki bir müğenni neyse ifa eleyende dikkatli bakıyorsa yalnız verişlere de mimikadan her şey malum olur. Müğennilerin birbirine münasibeti, müğennilerin birbirlerine olan sevgisi. Ben fikir vermişim ki mesela birçok program var da Rusya'da mesela. Hatta müğenniler birbirine konfrontasyonda olsalar bile. Hem fikir vermişsin. Ama mimika değişilir o dakika. Çünkü onun senet yoldaşı sahnede de. O dakika cehliler böyle. Güma ediyorum ki yavaş yavaş bizde de. He? İçte olan o ağrı, o içte olan o kara. Asla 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 birçok senetçilerimizden çıkacak. Ama yakışıdır maşallah. Bakın bugün burada istedadlı senetçilerdi. Gençler aslında. Çünkü ruhen gençler doktor. Ruhen genç. Dünen bir... Beli. Mikrofonla danışı demedi olmasa doktor. Biz de ama mikrofonla O hisler içeride kaldığında insanın yüzünde değişilir hemen gelir. Yani yüzünde o simasında değişilir. Yaşlı olur. Doğru, yani o hisler içeride kalması mesela doğru. Doktor bakın dünen bir utanç veren aslında utanç verici bir ehvalat baş verip biz şimdi intikamla birlikte bir bu barada danışacağız yakın ki. Türkiye'de meşhur iki komanda var. Fenerbahçe ve Galatasaray. Yok, Fenerbahçe ve Beşiktaş. Ve Beşiktaş. Beşiktaş Galatasaray çok sevildi. Türkiye yani Kupası derbidir. Beşiktaş, Fenerbahçe, Galatasaray biraz da Trabzonspor olarak yakınlaşır. Ama bu üç komanda Türkiye'nin dev kulüpleridir. Üçü de İstanbul'un kulübüdür. Bakın hatta bizim evde benim evlatlarım Ertuğrul ve Turan. Bakın yani Ertuğrul ve Turan'dılar. Ama onların da biri Fenerbahçe'ydi, biri Galatasaray'dı. Ama bu sadece idmandı. Dünen utanç verici bir hareket olup aslında. Ya biz de bu megamda bu barada danışmalıyız. Var mı görüntüler? Var, görüntü de yani var. Yani görüntüleri getirerek ekrana başlayıp, ondan sonra... Bu hadise Türkiye Kubokunun yarım finali oyununda. Bakın Şenol Güneşli bu gördüğünüz şahs. Gördüğünüz kimi
2002-ci ildə Türkiyəyə, deməli, dünya çempionatının bürünc medalını qazandıran şəxsdir. Fənərbaxçı azarkeşləri başını yarıblar, 5 dikiş qoyulub, yəni bax o məşqçinin başına və oyun yarımçıq dayandırılıb. İlk oyun 2-2 bitmişdi. Burada 0-0 olanda Fənərbaxçı azarkeşlərinin belə deyək də hücum nəticəsində o atdıqları nə isə bir bərk bir maddə olub dəyib. 5 dikiş. Yeri gəlmişkən Şenol Günəşin adına Türkiyədə stadion var. Yəni bu adam Türkiyə tarixinin ən böyük futbol tarixinin ən böyük uğurunu qazanmış şəxsdir. Yəni dünya 2002-ci il yəqin ki bir çoxlarının yadındadır. Və heç də xoş olmayan. Yəni dünya birinciliyinin 3-cü yeri. Bəli, bəli. Bürünc medalı. İntiqam bəy, burada bir şey söyləyim Türkiyə sizə. Türkiyə futbol tarixini atlandaşdır. Təkcə Türkiyə futbol tarixində deyil. Müslüman dövlətlərinin içində tarixdə mənə gəlir ki, bundan sonra da belə bir şey olmayacaq. Olsun da, biz arzu eləyərik ki, qoy Misir də olsun, Saudi Ərəbistanı da olsun, bütün ölkələrimiz Müslüman. Amma çox çətin görünür. Çox çətindir. Türkiyə, tək bir Türkiyə, dev komandaların içində, Argentina, Braziliya, İtaliya, İspaniya və s. Hollandiya və s. O komandaların içində ilk üçlü. Bir dəfə tarixdə üçüncü yer tutub. O da Şenol Günəş. Bəli, bəli, rəhbər oydu. Bu da onun təşəkkürü. Hansısa bir ədəbsiz orada bu hərəkəti eləyib. O yüzden de biz buradan bəzi şeyləri tənqid eləməliyik. Futbol əslində kişi oyunu. Doğru. Bəli, əsl kişi oyunu futbol. Və futbola gedənlər də azarkeşlər var orada. Amma kişi kimi oynanılanda. Bəli, kişi kimi. Orada da özünü kişi kimi aparmaq lazımdır. Bilirsiniz ki, o azarkeşlər, mən indi biz futboldan danışırıq 100%. Bilirəm ki, Tarina xanım darıxır. 100%. Tarina xanım, siz futbol azarkeşisiniz yoxsa? Qətiyyən futbolu sevmirəm. Alqışlayalım, xahiş edirəm, xahiş edirəm. Allah ölənlərinizi rəhmət eləsin. Mənim atam ömür bu. O qədər futbolu sevir. Siz təsəvvür ki, Allah rəhmət eləsin. Ay, o qədər futbol, o qədər futbol deyirdim. İlahi, bu futbol nə vaxt qurtaracaq? Bir də ki, əziz tamaşaçılar mənim düzgün başa düşün. Mən dərk eləmirəm. O bir dənə topu ortaya qoyub, o boyda kişilər ora-bura qaçmaq. Ay yarımdan sonra dünya çempionatı. Ancaq bir söz deyim sizə. Belə bir şəxsiyyətin, indi mən sevməsəm də, yəni mən çox gözəl başa düşürəm ki, əlbəttə ki, dünyaya üçüncü yer gətirmiş belə bir insanı bu hala salmaq sözün əsr mənası tərbiyəsizlikdir. Və görün, bunun da fanatları özünü də tərbiyə eləmək lazımdır ki, fanat olmaq üçün bu da bir tərbiyədir. Yəni nə qədər bu anormallıqdır ki, sən bu insanı bu vəziyyətə salasan. Ona görə Türk, mən hərdən elə adamlar tanıram sözün əsr mənasında ki, ağıllı insandır. Ancaq kimisə hər hansı bir, məsələn, futbol komandanın fanatıdır və danışanda elə danışır ki, hərdən deyirəm ki, ilahi, bu elə bir dəlidir. Orada biraz şizofreniya gəlir. Bəli, doğrudan şizofreniya əlamətidir ki, bu gəlib bugünə çağır. Ona görə də Türk psixoloqları yəqin ki, bunun üzərində işləməlidirlər ki, insanı bu dərəcəyə çatdırmaq bizizlə yoxşayır. O vaxtlar bir təzə-təzə teatrlar açılanda, tutaq ki, Romeo Juliet-də və yaxud da ki, Leyli Məcnun olanda, məsələn də, və ümumiyyətlə, Otello gedəndə, tutaq ki, boğanda filan cəmaatda agresiya mələ gəldi. Hətta elə bir tamaşalar olurdu ki, tamaşaçılar reaksiya verdi. Onu həmin aktyoru öldürmək istəyirlər. Yəni, o dərə. Yəni, bunu artıq təbliğ edib, sonra aydın məsələdir ki, bu aktyorlardır bunlara. Nifrət ola bilər, ancaq bu pərdədə buradan çıxmaq məsələsidir. Ancaq bunu da onda belə eləmək lazımdır. Bizdə belə hadisələr olmur, çünki açılıq stadionda azarkeşdir. Stadion boşdur ona görə. Stadion boşdur ona görə. Yox, indi onlarla bizim... Mayın 28-də... Amma bizdə bax, məxalın, 28 may... Ölkə kubuğun finalı. Ölkə kubuğun finalı deyəsə, mən də orada olacağım. Qəbələ keçmə. Həm də bizim müstəqilliyimizin elan olmasının düz 100 ili tamam olur. Biz də Müslüman dövlətlərinin içində ilk azadlıq, cümhuriyyət eşqi ilə yaşayan millətiz. Müslüman dövlətlərinin içində ilk azadlığı biz elan etmişik. 28 mayda Qəbələdə bu final olacaq, kubuk final olacaq. Qəbələ və Keşlə komandaları arasında. Qəbələ və Keşlə komandaları arasında olacaq bu oyun. Güman edirəm ki, orada tamaşaçılar çox olacaq. Futbol kişi oyunudur. Hörmətli Qəbələlilər, stadionu doldurun. Keşlərlər, siz də ümumiyyətlə bu komandanı gəlin, azar Keşlə deyirəm. Mən yer olaraq Qəbələ və Keşlə demirəm. Keşlə komandası və Qəbələ komandasının tərəfdarları stadionu doldurun, orada bir böyük coşku olacaq. 28 mayda indi Tərəna xanıma futbolu niyə xanımlar sevmədiyini söyləyəcəm. Yox, mən bir söz də demək istəyirəm. Mən bir şey arzu edirəm, əziz azarkeşlər. Ümumiyyətlə, həyatda tək azarkeş deyil. Yəni, ümumiyyətlə, hər bir situasiyada nə olursa olsun, həmişə çalışın ki, içinizin mədəniyyəti olsun. Doğru, əlbəttə. Həmişə bu olmalıdır. Yəni, həm bu əsəbləşəndə də başa düşürük ki, indi sizin sevdiyiniz komanda uduzur filan peşməkan. Çox xahiş edirəm. Çünki insanın mədəniyyəti onu heyvanlardan ayıran bir əsas xüsusiyyətlərdən biridir. Sizdən çox xahiş edirəm. Çünki belə bayaq görsənən bu biyabırçılıq olmasın. Əlbəttə ki, bir azarkeş əlində nə varsa onu məşqçinin başına atırsa, bu ədəbsiz və əslində əxlaqsız bir insandır.
Tabii. Onun. Ama bir şey söyleyeyim size. Bakın Pernak Hanım. Niye futbolu sevirler dünyada? Bilirsiniz ki milyarlarla taraftarı var. Böyük bir biznesli ve endüstriye dersinin de. Bütün idman növlerini dikkatli olsanız Anglo-Sakslar icat edilirler. Yani İngilizler icat edilirler. Voleybol, waterpol, basketbol, esasen de. Hatta Kanada'da hakkeyi onlar icat edilirler. O geri bu arada buz üstünde bir şey bir kere şimdiler. İdman. Nedir burada esas önem? Ve niye şu hanımlar bazen onu anlamırlar? Özür istedim ben biraz şey diyeyim. Belki nedir? Futbolun önemi o topta değil ki. Dikkatli olun. Futbolun Yok galip meselesi de diyor. Güreşçilerin içinde galip olur. Bak. Orada olan kanundu. O aslında demokrasinin A harfidir. Yani sen cerme meydan sahasında hiç mi yıkabilmezsen, yıksan bir metre olacak. Kayda var, ham o kaydanın azar keşidir. Sonra sen Çin'inle insanları vereceksin ama ona badalak vurabilmezsen. Şi kim oyna? Birbirine Çin vur ama badalak vurma, hayatı hele yaşa. İki, üçüncü, yalandan özlü bir simülatör gibi bir yere yıkılma. Bütün 100 bin insan sana bakır, yalan danışma. İnsanları anlatma. Sen simülatör gibi bir yere yıkılsan, sana kırmızı kart veya sarı kart gösterecekler ki 100 bin insan sana bakır, yalan danışma. Üç, dördüncü, sen orada olan ehvalatlara, o kanun çerçevesine tesir edebilirsen. Ama neyle? Ancak ses vermeyle. Yani haykırtıyla, el çalmakla. Başka zürü yok, orada hakim var. Kanunu o idare edip. Futbolun güzelliği orada. Demek ki Amran ben bir söz diyeyim. Kanundadır. Bir söz de diyeyim demokrasi ki. Demokrasidedir. Belki siz benimle razılaşmazsınız ancak 20 yıl bundan evvelki futbolla indiki futbolun yani fergini ben de azarkeş de olmasam bakmasam ne hissedirim. Hiç hoşuma gelmir. İndiki futbolcular futboldan çok ulduzlar. Bir modeldiler. Mesela biri güya yinese yıkıldı. Ben değildiniz azarkeş böyle, değilim. Yok ben azarkeş değilim. Ben futbolcuları çok seviyorum. Yok ben futbolcu sevmirim. Ben mesela bilirdim ki o vaxtlar yakin ki ne bileyim Maradona. Maradona olup Pelesi olup. Yok, bizim sözümün canı oldu ki indiki mesela Acı Facebook'a bakanda. Siz görürsünüz gol vurdu o günleri. Yok, bizim necədir? Onların hərəkətləri artıq model hərəkətlərinə daha çox oxşayır. Hamısı geyimlərində. Model olmaq pis şeydir bir ya. Yok, biz siz necədir? Yok, əzir büzülmür ha. Yok. Mən hətta bunu Rusiya komiklərinə bir də danışdım. Mən dedim doğrudan da. Siz mən futbol təhlilçisiyim. Yok, tamamilə mən dedim mən bir dəfə komik sözlərini. Açar mı bir yere futbol verir? Şekillerde reklamdı ve onlar hamsı. Böyle bu nece futbolcu değil mi? Futbolcu, İnanın sizdeki yüksek reyting olar. Biz Terenak Hanım'la futbol verişi asacak spesinizde. O aleyhine danışarım, ben tarafında danışarım. Azerbaycan'a en meşhur futbol verişi olabilir. İndi haberlere ayrılacak, bizden ayrılmayın siz. Kura maralı olacak ama haberlere ayrılana kadar. Nicat'ı davet edeceği eyalan mahınlarıyla genç müğendi Nicat. Gül açar dünya güler, aleme nur sepiler. Sen yadıma düşende. Gül açar dünya güler, aleme nur sepiler. Sen yadıma düşende. Çıkar ay çıkar, karanlıklar çekiler, karanlıklar çekiler. Gece olsa, gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün ola, gündüz ola, gündüz ola, şefek giyer düz dünya. Bir dünyama kavuşar, dünyama kavuşar. Sevinç dolu yüz dünya. Gün ola, gündüz ola, gündüz ola. Şefek girer düz dünya. Bir dünyama kavuşar, dünyama kavuşar. Sevinç dolu yüz dünya. Kaşınım sana yeter, kaş sesim sana çatar. Sen yadıma düşende. Kaşınım sana yeter, kaş sesim sana çatar.
sen yadıma düşen. Ben tezeden gelerim, gelerim. Sevme üçün hayata, sevme üçün hayata. Ben tezeden gelerim, gelerim. Sevme üçün hayata, sevme üçün hayata. Gün ola, gündüz ola, gündüz ola. Şefek giyer düz dünya, bir dünyama kavuşar, dünyama kavuşar. Sevinç dolu yüz dünya, gün ola, gündüz ola, gündüz ola. Şefek giyer düz dünya, bir dünyama kavuşar, dünyama kavuşar. Sevinç dolu yüz dünya. Şefek giyer düz dünya, bir dünyama kavuşar, dünyama kavuşar. Sevinç dolu yüz dünya, gün ola, gündüz ola, gündüz ola. Şefek giyer düz dünya, bir dünyama kavuşar, dünyama kavuşar. Sevinç dolu yüz dünya. Bravo Nicat. Bence daha gürültülü alkışlar gelsin Nicat'a. Nicat teşekkür ederim. Elza İbrahimova'nın manası vals aslında. Bu da valsin başka bir menzeresiydi, başka bir şekliydi. Emir Haşimov edip bu mahnında, aranjmanda. Yine Lütfiyar Özsözündeyiz. Sami Esed Özsözündeyiz. Biraz ile bir ama daha böyle aşağı... Beklerin... Kesin değişmişler. Bel, istediğim... Daha maraklı menzere. Bir balazı belli. Mesela yeni fikirde bir şey maraklı birisi, var. Ha, Emir Haşimov, güzel tanrısı, çok peşekar musikçiydi. Her halde yanlışlığa yol vermezdi. Biz bir balaca bir yoklamak için... Böyle bir ritimlerde bir balaca değişikliği ettik. Gördük ki swing'e geçti. Yaxşı alınır ha. Groove bitti bu aslında. Hatta bu groove bitti biraz başka. Hatta sağlığında Elmira Hanım, Elmira Hanım'dan özün şükürler olsun yaşı. Elmira Hanım'a da göstermişi beğenip razılık verip ve bestekar Elza Hanım'ın da sağlığında, yani ki razılığını alandan sonra haberlere ayrıldık, kaynası danışacak. Haberlere ayrıldık, bizden ayrıldık çünkü bura maralı olacak. Haberler.